Dağlıq Qarabağın qalan hissəsi iqtisadi və sülh yolu ilə Azərbaycana inteqrasiya edilir. Bu fikirləri Moskvada keçirilən Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşünü şərh edən Rusiyalı politoloq, Siyasi Tədqiqatlar İnstitutunun baş direktoru Sergey Markov bildirdi. Siyasi ekspertin fikrincə, bu görüşdə bölgənin gələcək inkişafına yönəlmiş çıxışı ilə Azərbaycan prezidentinin diplomatik uğurları bir daha təsdiqləndi. Birinci mərhələdə Azərbaycan hərbi yolla Qarabağ və ətraf rayonların 40%-ni azad etdi. İkinci mərhələdə ərazinin 30%-i 9 noyabrda olan razılaşma ilə siyasi diplomatik yolla qaytarıldı. Üçüncü mərhələdə isə Azərbaycan sülh və iqtisadi yolla Dağlıq Qarabağın qalan hissəsini inteqrasiya edir. Bunun üçün isə kommunikasiyaların blokadası qaldırılmalıdır və başqa abhava yaradılmalıdır. Artıq ermənilər və azərbaycanlılar arasında sülh abhavası. Mənə elə gəlir ki, İlham Əliyev də artıq hərbi münaqişəni arxada qoyub gələcək barədə düşünmək lazımdır deməklə, məhz bunları nəzərdə tuturdu və o, bu baxımdan Vladimir Putinin tam dəstəyini qazandı. Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karotchenko isə bildirdi ki, üstərəfli görüş zamanı ən əsas məsələlərdən biri silahlı erməni birləşmələrinin Azərbaycan ərazisini tərk etmə məsələsi oldu. Hərbi ekspert vurguladı ki, ərazidə yalnız Rusiya sülh məramlıları və Azərbaycan ordusu olmalıdır. Могу сказать с экспертной точки зрения, безусловно, самым важным, на мой взгляд, является решение вопроса о полном выводе всех армянских вооруженных формирований с территории. Ekspert nöqteyi nəzərindən deyə bilərəm ki, ən vacib həll olunmuş məsələ Ermənistan hərbi birləşmələrinin tam şəkildə Azərbaycan ərazisindən çıxarılmasıdır. Yəni onlar Dağlı Qarabağda olmamalıdırlar. Bütün erməni silahlı birləşmələri regionu Azərbaycan ərazisini tərk etməli və Ermənistana getməlidirlər. Məncə bu ən əsas və vacib bəndlərdən idi ki, demək olar ki, artıq həyata keçilir. Regionda tək Rusiya sülh məramlı qüvvələri və Azərbaycan silahlı qüvvələri qalmalıdır. Bax, əsas bu həll edilməlidir. Bundan sonra Laçın dəhlizindən Ermənistanın müxtəlif rəsmi şəxslərinin qeyri-qanuni olaraq keçib Azərbaycan ərazisinə gəlməsi məsələsi araşdırılmalı və boşluq aradan qaldırılmalıdır. Onlar yalnız Azərbaycan rəhbərliyinin rəsmi icazəsi və razılığı olduqdan sonra Laçın dəhlizindən keçib Azərbaycan ərazilərinə gələ bilərlər. Bu məsələni zəruri şəkildə həyata keçirmək lazımdır. Bundan başqa, Laçın dəhlizindən erməni hərbi qruplaşmalarının istifadə etməsi tamamilə yol verilməzdir. Yalnız bir prinsip işləməlidir ki, bütün silahlı ermənilər Dağlıq Qarabağ ərazisini, Azərbaycanı Laçın dəhlizi vasitəsilə bir dəfəlik tərk edib Ermənistana gedirlər. Transferta каких-то армянских вооруженных группировок. Это абсолютно недопустимо. Должен работать только один принцип. Все вооруженные армяне с территории Нагорного Карабаха по Лачинскому коридору раз и навсегда покидают территорию Азербайджана и уходят в Армению. Xatırladaq ki, yanvar ayının 11-də Moskvada Rusiya Federasiyasının prezidenti Vladimir Putinin təşəbbüsü ilə Dağlıq Qarabağla əlaqəli Azərbaycan, Ermənistan və Rusiya liderlərinin üç tərəfli görüşü keçirilib. Görüşün yekununda isə 4 bənddən ibarət 3 tərəfli bəyanat imzalanıb. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.